Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ istədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Dil davasının sonu qətillə bitdi. Təhqiramız ifadələri həzm edə bilməyən bıçağa əl atdı. Metroda polislə vətəndaşlar arasında baş vermiş insidentlə bağlı Daxili İşlər Nazirliyindən açıqlama var. Dostunun evində canına qıyan oğlanın məktubu tapıldı. Həyat dramı, anasına acıq edib evi tərk edən qız itkin düşdü. Xəbər verdi ki, Bakıdayam, işə düzənməm, iş istəyirəm. Mağazanın mühafizəçisini öldürüb seyfdə olan pulu apardılar. Məlumata görə 65 yaşlı Hüseyin Əhmədov gözətçi işlədiyi bu mağazada qətlə yetirilib. Biləsuvarda qətl hadisəsi baş verib, söhüş üstündə düşən mübahisəyə ölümlə son qoyulub. Biləsuvar rayon sakini 28 yaşlı Fərid Ənvəroğlu Hətəmovla həmyerlisi 36 yaşlı Rəşad Cəlilovlu Rızayev arasında münaqişə baş verib. Münaqişə qətlə nəticələnib. Şahidlərin bildirdiyinə görə rayon ərazisindəki kafelərin birində yeyib içən dostlar arasında mübahisə yaranıb. Mübahisə zamanı hər iki şəxs arasında təhqirici ifadələr işlədilib. Sonra onların söhbəti Heydər Əliyev prospektində yerləşən 5 mərtəbəli binanın qarşısında davam edib. Şəxsi münasibətlər zəminində yaranmış münaqişə zamanı Fərid Hətəmov üzərində gəzdirdiyi bıçaqla Rəşad Rızayevə bir bıçaq zərbəsi vuraraq onu qətlə yetirib. Hüquq mühafizə orqanları tərəfindən cinayəti törətməkdə şübhəli bilinən Fərid Hətəmov saxlanılaraq polis şöbəsinə gətirilib. Faktla bağlı Biləsuvar rayon prokurorluğunda cinayət işi başlanılıb. Qeyd edək ki, Rəşad Rızayev ailəli olub, 3 uşaq atası idi. Özünü Dostugildə öldürən gəncin məktubu tapıldı. Göyçay rayonunun Veysəli kənd sakini 25 yaşlı Səddar Fazilovlu Rüstəmov Dostugilə qonaq gələrək orada özünü asıb. Səddar Rüstəmovun üzərindən haqqınızı halal edin, mən getdim sözləri yazılmış məktub tapılıb. Onun hansı səbəbdən intihar etdiyi hələ ki məlum deyil. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Xızı rayonunda iki uşaq anası itkin düşüb. Bəşir Səfəroğlu 7 ünvanında yaşayan 24 yaşlı Arzu Bəşir qızı Allahverdizadə bu ilin iyun ayının birində yaşadığı evdən təxminən saat 21 radələrində çıxıb və bir daha geri qayıtmayıb. Amma itkin düşən qızdan bir xəbərimiz də var. Nə xəbər, bunu sujetdə biləcəksiniz. Naməlum istiqamətə gedən xanım özü ilə şəxsiyyət vəsiqəsini və zəruri geyim əşyalarını da götürüb. Bu barədə qızın anası Sevda Allahverdiyeva Xızı rayon polis şöbəsinə ərizə ilə müraciət edib. Əməkdaşımız Emin Vakifoğlu qadının niyə evi tərk etməsini öyrənmək üçün qızın anası ilə əlaqə saxlayıb. O artıq qızının tapıldığını bildirib. Xəbər verdi ki, Bakıdayam, işə düzənməm, iş istəyirəm. O bilmirdi polisə verdiyini. Sonra dedim ki, sən polisə vermişəm axtarışa. Getki niyə vermişsən? Mən Bakıya, mən neçə dəfələrlə... Neçə dəfələrlə evdə dedim ki, mən çıxıb onsuz da çıxıb gedəcəm. Bəli, nəsə narahatçılıq olmuş ki, evdə bəs niyə çıxıb gedib o? Deyəsən, iki uşaq olacaq, boşanmışdı. Hə, iki uşaq anasıdır, boşanıb, yola verməyiblər, boşanıb, çıxıb gəlib. Atasının qırxı çıxmamış, elə yollamışdılar, çıxıb gəlib, yola vermədilər. Elə 6 ildə getmişdi, onu yola vermədilər. Mən döyə-döyə, atası döyə-döyə, atası öləndən sonra gördülər, yəsi yox, ana dinmir. Qovaladılar, mindirdilər avtobusa, yolladılar, daha heç nə. Vermişik məhkəməyə, özləri verir. Axtarada veriblər. Qızım axşam saatlarında mənimlə əlaqə saxladı. Dedi ki, məni nahaq axtarırsan. Mən neçə dəfə sənə dedim ki, burada qalmayacam. Bakıdayam, burada işləyirəm. Kirayə ev tutmuşam. Amma harada işlədiyini və harada qaldığını deməyib. Anası onda dedi ki, qızı Astara rayonuna gəlin köçsə də bir neçə ay bundan öncə ailəsindən ayrılıb. Səbəb isə uzun illərdir ki, aralarında münaqişə olub. Dəfələrlə onları barışdırsalar da, sonuncu dəfə alınmayıb. Onlar artıq boşanmağa ərizə veriblər. Mağazanın ambarında mühafizəçini qətlə yetirdilər. Hadisə yerində müxbirimiz Nurlan Oktayoğlu olub və daha geniş məlumatı bizə o verəcək. Hadisə gecə saatlarında təxminən 04:00 radələrində Sabunçu rayonu Kürdəxanı qəsəbəsində yerləşən marketlərin birində qeydə alınıb. Məlumata görə 65 yaşlı Hüseyin Əhmədov gözətçi işlədiyi bu mağazada qətlə yetirilib. Səhər saatlarında həmin şəxsin meydi mağazanın sahibi tərəfindən əli qolu bağlı vəziyyətdə aşkarlanıb. Hadisənin dəqiq səbəbləri hələ ki məlum deyil. Məlum olan yalnız odur ki, hadisəni törətməkdə şübhəli bilinən 27 yaşlı Tərtər rayon sakini Fuad Yusifli və 28 yaşlı Kürdəmir rayon sakini Sadiq Cəlalov saxlanılaraq istintaqa cəlb olunub. Adı çəkilən şəxslər həmçinin mağazanın kassasından 42 min manat pulu oğurlayaraq dərhal hadisə yerindən uzaqlaşıblar. Qeyd edək ki, həmin şəxslərin qarət etdikləri 42 min manat müşahidə kamerasının yaddaş bloku
bu maddi sübut kimi götürülüb. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.11 quldurluq, hədə qorxu ilə tələb etmə, adam öldürmə və 181.3.3-cü zərər çəkmiş şəxsin sağlamlığına ağır zərər vurmaqla quldurluq maddələri ilə cinayət işi açılıb, araşdırmalar aparılır. Gördüyünüz kimi, heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.